də bir məqamı soruşum. Bu sözün böyük mənasında gözlənilən bu görüş ki, gələn aya planlaşdırılır və bununla bağlı da ciddi xəbərlər gəlməkdədir. Artıq sərhədlərin delimitasiyası və demarkasiyası prosesi olacaq. Eyni zamanda tərəflər bir araya gələcəklər. Sizin gözləntiləriniz nədir bu böyük görüşdən? Onca onu soruşmaq istəyirəm. Böyük görüş Azərbaycan üçün hər halda böyük fəsadların başlanğıcı olacaq. Bu görüşü hamı planlaşdırır, hamı da deyir ki, Moskvada olsun, qətiyyən Moskvada olmalı deyil. Olmalıdır ki, yerdə. Mən ötən dəfə dedim Minskdə olsun ki, Minski qrupu filan və s. bu adamlarda, qulaqlarda, yaddaşlarda belə qəribə səslənir filan olsun ki, yerdə. Olsun Zəngəzurda, olsun biz başa görürüz qapan yolunda tərcüməsiz və tərcümansız. Yəni, olsun, tarix olsun da, Sədrətdə Keçəryan Heydər Əliyev görüşü olduğu üçün, burada olsun. Yox, layihəni də Putin hazırlayacaq, yeri də Putin müəyyənləşdirəcək, bu görüşdə Putin də iştirak edəcək. Kimdir Putin? Bizim üçün, Azərbaycan üçün onun nə önəmi var? Vasitəçi deyilmi? Vasitəçilərin özünün başkanında olmalı deyilmi görüş? O qızışdırıcıdır və düşmənin arxasındadır. 102. ordunu çıxarıblar bu gümrüdən. Yoxdur mu 102. ordu? Rusiya bütövlükdə öz siyasətinə, deməli, İravan, Moskva siyasətinə, dostluğuna nöqtə mi qoydu, embargo mu qoydu? Bizi bunlar, niyə bunlar deyilməməlidir? Niyə bizi aldanmalıyıq, belə özümüz kör-kör gör-gör, özümüzü inandırmalıyıq?